Süleymanova Svetlana Ağdam qaşqını. 200 nəfər var bu binada. Uçur, uçuqdur, heç kim bizə baxmır. Gecə səhərə kimi yata bilmirik. Bizə kömək eləyin. Qaşqınlara baxan yoxdur bu binada, qurban olum. Kömək eləyin bizə. Uçur bina, gecə yata bilmirik. 200 adam var, qorxuruq bu binada, yata bilmirik. Səhərə kimi otururuq. Zəlzəl olanda hamımız oturmuşuq çöldə. İdar Əliyev prospektində. Əsas probleminiz nədir? Nədən? Yəni sizi narahat edən əsas məsələ nədir? Bizi narahat edən odur ki, uçuq vəziyyətindədir. Binamız qazalı vəziyyətdədir. Qazalı vəziyyətdədir. Bina bağlanıbdır, uçur binalar. Yaşamaq mümkün deyil. Qeyri mümkündür. Bizə 92-dən burada yox, bizə baxan yoxdur. Qadan alım. Kömək eləyin qaşqınlara. 200 nəfər çöldə durur. Neçə ildir burada yaşayırsınız? 92-ci ildən burada yaşayırıq. Bir adam bizimlə maraqlanmır. Bir adam, bir nəfər maraqlanmır ki, burada qaşqın var. Bir tərəfində istalova, qabağı toy evi. Maşınlardan biz yer tapıb aşağıda otura bilmirik. Heç cürə mümkün deyil. Neynəməliyik biz? Nağarmalıyıq? Uskoru çağırdıq. Şəhid ailəsidir. İnanın, skorunu çağırdıq biz. Maşınların əlindən skoru girə bilmədi. İnanın, vicdan haqqı. Biz də yazığıq da qadan alım. Əsas istəyiniz nədir? Əsas istəyimiz odur ki, bizə ev versinlər də. Uçur bina. Neyə, hara gedək? Torpaqlarımız alınsın. Bina uçur. Bina neçə ildir belə vəziyyətdədir? 90, biz bura yığılandan bina bizdən qabaq belədir. Bizdən qabaq, yalandan çölünü remont elədilər, içinə gündə qalıbdır, yalandan, yalandan. Avropa oyunları vaxtı sizdə pəncərələr qoydular, sonra söküblər. Sonra söküblər. Söküblər, hə. Pəncərələr qoydular, pəncərələr də söküblər, apardılar, qadan alın. Əliyev İlham, qaqa 92-ci ildən burada yaşayırıq. Valla binamız qəzalı vəziyyətdədir, o vaxtdan da qəzalı olub. Sonra da gəlib güyə bərpa eliflər, yalandan çölünə bəzək vururlar, içi çox pis vəziyyətdədir. Şəhid ailəsi var, bax, saqqal kişidir, 85 yaşı var. Pləkən çıxanda pləkən beton ayağının altından gedib yıxılıb çanağısını o deyə qalıb yerdə. Çəkin, göstərin. Valla cəmatın da 200 ailədir, nəvəmiz var, balalarımız var, hamısı yekəlib, ayrılıb, dağılıb, yer yoxdur, yönləşə bilmirik. Binalar, otaqlar bərbat gündədir, qəzalı vəziyyətdədir, yaşamaq mümkün deyil, çox pis gündədir. Bizi heç olmasa bir tədbir görsünlər, Allah köməklər olsun, Bakıda, orada, burada nəsə eləyirlər. İndi biz əyalətdəyik deyin, biz qırılmalıyıq, biz də insanıq da. Bizə də nəsə bir gün ağlamaq lazımdır. 30 ildir burada yaşayırıq. Özü təqdim edin. Mehdiyev Vaqif, Ağdam Məcburi Köçdünü, Qarabağ müharibəsi veteranı. Mənim uşaqlarım hər ikisi burada yaşayır. Birinin 3 qızı var, böyüyünün 4 yaşı var, balacası 6 aylıqdır. Biri ikinci qrup gözdən əlildi. Qalıb birinci mərtəbədə, üzr istəyirəm, su yeri deyək, tuvalet deyək, ayaq yol deyək, onun yanında xahiş edirəm, gedin, bax, orada qız uşağı böyütmək olar, onun gələcəyinə gözləmək olar ondan. Bu saat həkimlərimiz, başçımız, hamısı çalışır ki, gələcək üçün övlad böyütmək, yaşatmaq lazımdır. Amma o binada, o şəraitdə, o vəziyyətdə sağlam qız uşağı böyüdük gələcəkdə ondan heç zat gözləmək olmaz. Xahiş edirəm, bu barədə bir maraqlanan olsun, bu cəmatda yazıqları gəlsin. Biz də istəyirik də bir insan kimi yaşayaq. Abbas oğlu, mən özüm Cəbrəl qaşqınıyam, özüm veteranam. Amma yaralanmamışam, qardaşım şəhiddir, dədəm də şəhiddir, elə bir şəhid atasıdır. O dedikləri kimi qılçı qırılan. İstəyirsinizsə, baxın, göstərə bilərəm. Oradan çevirsəniz, iki dənə kant gedir. O dəmirin bir tərəfi qırılıbdır, bir tərəfi. Çəkə bilirsinizsə, çəkin. Bax, o iki dənə dəmir var, ha. Bax, o dəmirin bir tərəfi qırılıbdır, bir tərəfi də qırılsa, bina yoxdur. 4-cü mərtəbədə olan gəlib 1-ci mərtəbədə duracaqdır. Sizdən bir xahişimiz var ki, ya bizim torpaqlarımızı verin, ya da bizə bir yer verin, gedək. Ömrümüzü başa bıraq. Sağ olun. Ağdam Şəhvasiyyəti Muğanı kəndi, adım Faikdir. Mən, üzülsəm bağışlayın, 17 yaşında oğlum var. Hələ də yenə üzülsəm sizin anasınızdır onun. Sabah bizim əsgəri yola salacağım, nətər onunla yola salacağım.
Çağıracaqlar ki, gəl əskəri, mən onu nətər yola salacam? Siz mənə deyin. Hamam yox. Mən səhər-səhər işə gedəndə gedib çöllərdə əlizim yiyorum. Xunaya gedirəm zanit. Neçə nəfər ailənin bir dənə tuvalet var, bir dənə üzürsən, bağışın xunası var. Gedirəm qadın xeylə qadın. Mən çöllərdə əlizim yiyorum. Bu da qəzalı verir. Bu nə deməkdir? Xahiş eləm, sizə çox xahiş eləm, bizə kömək eləyirəsiniz. Mən Cəfərova Şərqiyə, Heydər Əliyev 17-də yaşayan bu binanın sakiniyəm, qaçqınam, Laçın qaçqınıyam. Mən bu binada yaşayandan zülümlə yaşamışıq. Uşaqlarımız zülümlə yaşayır. Antisanitariya baş alıb gedir, xəstəlik baş alıb gedir. Suyumuz bərbad, hamamımız bərbad, işığımız bərbad, tualetimiz bərbad. Elə bir şəlalə axır hamamımızdan. Özümüz görürsünüz Allah'a şükür. Görün nə vəziyyətdədir. Ola bilərmi ki, bu vəziyyətdə insan yaşaya? Valla biz yaxşı adamlarıq ki, yaşayırıq. Neçə ildir burada yaşayırsınız? Çox, 192-ci ildən burada yaşayırıq. Yaxşı, bu qədər müddət, 27 il... Çox demişik, şikayət eləmişik. Nə bilim valla, gəlirlərdi bura, biz olaraq şikayət eləyirdi. Bizim şikayətimizə baxan yoxdur. Biz də insanıq. Biz səhər, axşam yatırıq, səhər duranda deyirik, Allah sana şükür ki, salamat durmuşuq. Gəlirik hamamda paltar yuyunmağa, deyirik, Allah şükür salamat buradan çıxdıq. Başımıza uçub tökülür. Hamamınız buradan yürüyür. Bəli, buradır. Aynası yoxdur. Heç nəyə yoxdur. Nə aynası yoxdur. Özümüz eləcə pərdə tutmuşuq. Qlyonkadan. Evladım ikisini köçürtmüşəm. Bu vəziyyətdən yəni nə tər dözürsünüz? Elə zulümlə. Ayaq yolunuz bərbat vəziyyətdir. Hər şey bərbat, ayaq yolunuz bərbat vəziyyətdir. Hamam bərbat vəziyyətdir. Çətinliklə böyütmüşük. Burada qaynatam da olub, qaynana da olub. Allah ölənlərinizə rəhmət eləsin. Onlar rəhmətə gedibdi. Oğlum rəhmətə gedibdi. Gəlinim burada təkcə yaşayır. Mən onun yanında yaşayıram. İndi burada paltar zad yumaq. Paltar yuyanda burada vanna da yuyuruq. Yəni soyuq. Hansı bu suyun altında bax eləcə sudur hər yerdə amma. Sən yalın suyun üstü. Hə, ayağımız suda. Bax 2 dənə paltar yuyanda biz 2 dəst paltardan dəyişirik. Kürəyimiz su olur eləcə damcı-damcı tökülür oradan. Elə bir şəlalə axır bax orada. 27 ildir sizin nəzər alan yoxdur. Yox, alan yoxdur bu binanı. 27 ildir bu binaya baxan yoxdur. Atda badvalımız eləcə xəstəlikdir. Bitdili əlindən, milçi əlindən, ondan sonra qurbağa, kərtənkələ əlindən durmaq olmur. Şaq qorxu düşəndə. Qazınız da yoxdur lan. Bəli, qaz da yoxdur. Ancaq işıqla. İşıqla bir də suyumuz da ki, elə çətin, içsə su yox, bir şey yox. Biraz öncə zirzəmizi çəkdik biz sizin padvalınızı. Oranın o vəziyyətdə olmağı sizə ağca qanad və yaxud da reumatizma. Bəli, demirəm, elə deyirəm ağca qanad, o qədər ağca. Reumatizma xəstəliyi. Bəli, reumatizma xəstəliyi, uşaqlarımız xəstəliyi üçün o qədər ditdili, yara, bütün bədənləri yara olur, eləcə yeyir. Nə qədər uşağımızı gözləyik. Var. Bax, bu vəziyyətdə yaşayırıq biz. Ev başımıza uçub tökülür, baxa bilərsiniz. Su buradan şar-şar axır. Olar mı belə? Belə vəziyyətdə yaşamaq olarmı? Xəstəlikdir, reumatizmadır başlanayağa. Biz insan deyilik, başa düşün. Bizi də nəzərə alın. Köçürəcək, köçürəcək, ev verəcək deyirsiniz amma heç nə eləmirsiniz. Heç bir şey şərait yaratmırsınız. Olmaz belə vəziyyətdə yaşamaq. Valla xəstəlikdir bundansı. Heç olmasa bu yatında qalanları da nəzərə alın da, bu binada qalanları nəzərə alın. Elə qaşqın olanda nə olar ki? Qaşqın elə belə vəziyyətdə yaşamalıdır. Qaşqını bir nəzərə alın, o da yaşamaq istəyir. Elə yerdən çıxıb gəlmişik ki, bizim yaşadığımız yeri görən olsaydı, deyər, cənnət idi. Laçın cənnət idi. Evimiz, şəraitimiz. Qardaş, biz neçə illərdir burada yaşayırıq? 27 il olar ki, bax, bu binada yaşayırıq. Binamız bu vəziyyətdə, uşağımız, böyüyümüz, bax, bu yaşayış otağıdır səki, bax. Körpə uşağının, Allaha and olsun uşağının, buradan uşaq keçəndə biz qorxuruq ki, elə o panel oradan qırılıb düşəcək onun başına. Bax, su yerimiz, yuxarı mərtəbə, padvaldan tutmuş. Biz qışın qış günündə padvalın ditdilisindən biz qışda öz otağımızda otura bilmirik. Qışda da ditdili bizi yeyir. Padvalın iyindən, mişollar, kristlər inanırsınız, biz qapını aça bilmirik. Yayda qapını açırıq, içəridə bax, uşaq dəli olur. Mənim böyük qızım var, bundan yekə.
nəvəmdir. Yekə qızdı, qorxusundan kaldora çıxa bilmir. Krisin dərdindən. Hər tərəf bax bu vəziyyətlər. Çölü qəşəb bəzəndi. Çöldən baxanda görünür də ki, nə tərbiyələ remontlu binadır. Bir şey eşitdik. Amma... Biz dedilər ki, şabaldı rəng hissədilər, ayna pəncərələr qoymuşlar. Onlar sonra söküb aparmış. Hə, sonra onlar hamısı söküldü, evlərə qoymuşlar. Avropa oyunları vaxtı qoydular, sonra söküldü. Hə, sonra hamısı söküldü. Kim söküldü? İndi, vallahi bilmədik. 10 tane nə bilək ki, yəni ustalar gətdi, qoydu, sonra da heylə adamlar gəldi. Nə qədər vaxt qaldı pəncərələr orada? Vallahi nə bilim 5-6 ay zad olar bax belə vaxt olar. Sonra gəl söydülər. Hə, söydülər. Ondan sonra da üstün bax belə çöldən baxanda şifirlə şey elədilər. Yenə remontlu kimi görsənir. Amma özünüz görürsüz də biz su yerinə bax içəri keçirik. Biz yuxarı mərtəbədən tökülən su başımıza tökülür, içəri girə bilmirik. Nəsə yuyub çıxa bilmirik oradan. Yuxarı onun kimi. Kanalizasiya yoxdur onda belə. Kanalizasiya var, amma ki elə bir ki hamısı bərbad gündədir. Özümüz öz cibimizlə səki kransa çəkdirik, o da nə xeyri var ki, aşağıki bütün turpalar hamısı bərbat gündədir, partlayır, padval suyla dolu olur. Oradan üfunətdən hərəkət eləmək olmur. Mən Ayif Abbas Dadaşoğlu, 1934-cü ildə Cəbrar rayonunun Əmirvarlı kəndindən adan olmuşum. 93-də gəlib buraya məskunlaşmışam. Oğlum Adam Sabahlı kəndində şəhid olub. Hələ o gündən bu günə bizi nəzər almayıblar. İndi də qıçam qırılıb, qalmışam çobalıya böyür. Nə otura bilirəm, nə dura bilirəm. Vəziyyətində bu, burada gördüyünüz kimi. Binamız da uçuq dağılır. Özümüz öz o qəfik qüfi pensiyamızdan alıb gətirib düzüb qoşmuşuq. Sizə görə də bunu oturtmuşuq. Hə, oturalım, yox. Yoxsa oturmaq olmadan görmüşdür. Hə. Olmadan görmüşdür, o kəhkənmək olmaz. Hə, indi qollarımla tut çəkib qaldırıblar. Var. Vəziyyətim ağırdı baba. Bax, şəhid ailəsinə şərait yaradırlar, necə də yaratmırlar, bizə kömək eləmirlər. Uçuq dağılır, düz deyil, özümüz öz şəhidlik pulumuzla, qəpik quruşumuzla düzü qoşmuşuz. Amma tökülür üstümüzə, gözümüzə. Körpə iki dənə, ikiz balamız, uşağımız var. Məni çox deyiləcək sözlərim vardır. Mübarək olsun. Mənim bir vətənim var, Azərbaycanım. Doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəl. Məmmadov Ramiz Muxtarovlu, Mingəçevir şəhər təmir tikinti MMC-nin səhmdarlarındanam. 2007-ci ildə 3000 kvadrat sahəsi olan Mingəçevir şəhər təmir tikinti MMC-ni özəlləşdirmişik 193 nəfərlə. Bu 193 nəfər bura hamısı aksiya qoyub, pul qoyub, səhm qoyub, nəsə gözləyirik ki, burdan nəsə bir mənfət götürəsik. Ancaq 1991-92-ci illərdən bura 52 nəfər məcburi qaçqın və köçkünlər yerləşmişdi, məskunlaşmışdı. Onların burada 52 ailə, yəni 200 nəfər 200 nəfər
insan yaşayır burada. Bunların Ağdamdan var, Cəbrayıldan, Füzuldan, Laçından, Kəlbəcərdən, Zəngilandan, Qubadlıdan hər yerdən burada qaçqın yaşayır. Bunlar yəni onların bu müddətdə, yaşadığı müddətdə bir dəfə də olsun ki, Qaçqın.com tərəfindən heç bir yardım bura olmuyor, heç bir təmir olmuyor. Biz bilirik ki, hörmətli prezidentimiz Mehriban xanım qaçqınlara və məcburi köçkünlərə oğuşlarının içindəyi kimi baxırlar, onların hər dəqiqə onları nəzarətdə saxlayırlar, onların şəraitlərinin yaxşı olmağını istəyirlər. Ancaq bu adiyyatı qurumlar heç elə bir, belə bir yer yoxdur. Bunlar maraqlanan bir şəxs yoxdur. Mən adiyyatı qurumlara üzümü tutub deyirəm ki, bu sizdən ötürü deyil, sizin şəraitinizi yaxşılaşdırmaqdan ötürü. Dövlət sizə pul ayırmır, qaçqınların şəraitini yaxşılaşdırmaqdan ötürü ayırır bu pulu. Gəlin məcburu şəkildə, gəlin bu qaçqınların yaşayışınla məşğul olun, görün bunlar nə cürə yaşayırlar, bunların şəraiti nə cürdür. Mən bir neçə dəfə adam zorla, şikayətlə ora-bura çağırmışam ki, gəlin baxın bizim vəziyyətə, bu qaçqınlar hansı şəraitdə yaşayır. Gəlirlər binaya baxırlar. Mən bir dəfə də olsun ki, dövlət qurumunun birindən gələn insanların birini padvala salamamışam ki, gəl padvalı da gününə bax. Deyir ki, mən padvala girən kimi bina uçacaq. Yəni, binanın vəziyyəti o qədər pisdir ki, gələn dövlət insanların, hökumət adamlarının biri padvala girməyə risk eləmir ki, mən oraya girərəm, bina uçar. Yəni, burada sabah bir qəza olsa, bir narahatçılıq olsa, sonra deyəcəklər, heç kimizə deməyib, heç kim şikayət eləməyib, ancaq min dəfələrlə şikayət eləmişik. Yalvarmışıq da, gəlin vəziyyətlə maraqlanın. Elə gələn əlində iki dənə vərəq, bir ruşqa ilə gəlirlər. Hə, həqiqətən də bura pis vəziyyətdədir, buranın şəraiti çox pisdir. Nəzərə alacaq deyib gedirlər, ancaq nəzərə alan yoxdur. Nə bizi nəzərə alan var 193 nəfəri, nə özəlləşdirmiş insanlar, nə o 200 nəfər nəzərə alan var ki, sabah yuxudan durarlar ki, o 200 nəfər bədbaxt olar. İçi biz qarışığı. Bu binaların indiki hal-hazırda faktiki vəziyyəti, davamlığı, dözümlüyü, istismar müddəti nə qədər, ümumiyyətlə, qalıbmı bu müddət? Deyərəm ki, yox, qalmayıbdır. Sabah bu qaçqın buradan köçən kimi biz şəxsən oradan istifadə eləmək istəsək, gələcəkdilər, hərə bir pafqanı götürüb gələcək ki, bunun istismar müddəti keçibdir, siz bu bina sökülməlidir, bu binanın yerinə başqa bina tikilməlidir. Yəni, bugün bu söküləsi, bu uçulası binaya rəhbər çıxan yoxdur. Heç kim buna baxır. Fövqəladə hallar nazirliyinə müraciət etmişsiniz bu vaxtda, o bərbas vəziyyət haqqı. Biz müraciət eləmədiyimiz orqan yoxdur. Nədir? Hər yerə müraciət yaxşı, baxılacaqdır. Dövlət tədbir bürür. Bu işləri görməkdən ötürü mütləq prezidentə və vitse prezidentə müraciət eləmək lazımdır. Bu dövlətə onlar vitse prezident ayırdığı adamların heç bir səlahiyyəti yoxdur güya ki. Bunlar heç nə eləyə bilmirlər. Buna güya mütləq prezident qarışmalıdır, vitse prezident qarışmalıdır ki, bu işlər görülsün. Bu işlərə kimsə gəlsin, nəzarət eləsin. 52 ailə bütövlükdə 200-dən çox insan, qadın, uşaq, qoca. Körpə uşaqlar, burada şəhid ailələri var. Burada təhlükədədir, elədir? Bəli. Burada şəhid ailələri var, burada körpə uşaqlar var, burada evlərin içində siz görürsünüz. Bu nəmişlikdə yaşayan uşaq köbələ xəstəliyidir. Bu uşaqdan nə olacaq? Bunun gələcəyi nədir? Sabah bunlar hamısı əsgər gedəsi, ailə qurası insanlardır. Bax, bu şəraitdə yaşayan insanların nə gələcək olasıdır? Və biz də 193 nəfər də buranı özəlləşdirmiş insanlar gözümüzü tikib baxırıq ki, nə vaxtsa bu qaçqınlar burada şəraitləri yaxşılaşacaq, buradan köçərlər və yaxud da ki, bunlar nəsə bir iş görərlər. Biz də bura qoyduğumuz sərmayədən nəsə götürüb ailəmizi dolandırarıq. Belə başa düşdü ki, siz bir neçə istiqamət üzrə müraciət etməksiniz. Birincisi, məsuliyyətli vətəndaş olaraq mən məsuliyyətli vətəndaş olaraq müraciət edirəm ki, sabah orada bir qəza olsa, yəni Allahın gedişatından yəni qaza ehtimalı orada 100-ə 100-dür. Demək olar, çünki yəni, hər gün bu hadisə baş verir.
Çünki kanalizasiya suları, adi sular, axıf hamısı podvala gedir. Bu betonda nə qədər o suyu gözü? Siz özünüz çəkilişdə görürsünüz ki, bu betonlar ki var yuxarıdakı, o qədər onların üstünə su tökülüb ki, o bir almaturdur da, o svarkadan qopan kimi, beton piltədir. Düşəcək o düşəcək, kimsə başına düşəcəkdir. Orada qaza olandan sonra deyiləcək ki, deyilmədi da bizə kim müraciət edib ki bizə? Biz nə qədər müraciət edirik? Kimə müraciət edirik? Gərək mütləq başında prezidentin, vitse prezidentin adı olsun ki, o şikayətə baxılsın. Yoxsa özü də baxanda da mən bu yaxınlarda bir şikayət eləmişdim ki, bu podval su ilə dolub, bunun qabağını ala bilmirik. Heç olmasa bu su idarəsinə deyilsin ki, ora bir dənə tüy vursunlar durbaya. O, çünki podvalda da işıqların zadının üstü hamısı açıqdır, ora yad adam salmaq olmur. Yad adam salarsan, birini tok vuracaqdır, deyəcəksən, kim idin ki, onu adam saldın, oranı təmizlədirsən, oranı... Yəni, sular axır, deyirəm, podval uçacaqdır, podvalın vəziyyəti, bina uçacaq, podval pis gündədir. Deyir ki, Nazirlər Kabinetinin qərarı var. Orada yazılır ki, siz buranı almışsınız, özəlləşdirmişsiniz və özünüz də canınız çıxıb remont eləməlisiniz. Belə şey mi olur? Mən pul istəyirəm ki, bura pul ayrılsın. Yəqin ki, bura prezident pul ayırır, mütləq pul ayırır. Ancaq qaşqın konuların yaşayışını yaxşılaşdırmaqdan ötürü. Ancaq o pullar yəqin öz yaşayışlarını yaxşılaşdırmaqdan ötürü xərclənir. Qaşqınlar üçün xərclənmir. Çünki xaçdansə, yəqin bu 27-28 ildə bir dəfə mən görərdim. Mən bu binanın, bu idarənin yaradısına, bu idarənin birinci fundamentindən burada yaşayan adamam, burada işləyən adamam. Ancaq mən burada heç bir şey görməmişəm. Yəni sizin müraciətinizin əsas motivi ondan ibarətdir ki, siz cənab prezidentə və Mehriban xanıma artıq müraciət etmək məcburiyyətində qalmışsınız. Bəli. Burada 200-dən çox insanın həyatı təhlükədədir. Binadan müddəti, heç bir gündə bu binaya etibar eləmək olmaz. Yəni hər saniyə, hər dəqiqə bu bina uça bilər, tökülə bilər insanların başına. Və sizin əsas istəyiniz ondan ibarətdir ki, aidiyyəti qurumlar bununla bağlı müvafiq təmirlər görürsün, tədbirlər görürsün. Və ilk növbədə də təmir, bərpa və rekonstruksiya işlərinə başlanılsın. Bəli. Ən azından orada su kanalizasiya sistemi dəyişməlidir. Çünki o sular axır, camaat əl üzünü yuyanda qav yuyur, yuxarıdan başına su damır. Yemək pişirir, qazandan yuxarıdan su damır. Kanalizasiya sularıdır. O birisinin kanalizasiyası, bu birisinin kuxnasının içində qazanına damır, yuduğu qava damır, özünün başına damır. Yəni çox pis, belə antisanitariya bir vəziyyətdir. Xahiş edirəm, ən azından gəlib baxsınlar, özləri qiymət versinlər. Yəni, mən prezidentə, vitse prezidentə müraciət eləmək fikrim yoxdur. Aidiyyəti qurumlar nədən ötürüdür? Bütün bu işlərin hamısını prezident, vitse prezident görməli deyil ki. Baxmayanda məcbur qarşını qalıb elə etmək olur. Məcbur qalıb şikayət edirik də. Ancaq onları bura ayırıblar, onlara vəsait verilir, onlara şərait yaralanıb ki, siz bu işlə məşğul olun. Hər əsinin altında özünün maşını, sürücüsü, nə bilim, bütün şəraiti. Nəyə görə onların, yəni prezidentin də, vitse prezidentin də özlərinin çox böyük məsuliyyəti var, çox böyük işləri var. Onlar başqa işlə məşğul olmalıdır. Bu işlə aidiyyəti qurumlar məşğul olmalıdır, bunlar da olmurlar. Bir dəfə deyirəm ki, hər anın keçirilə faciə olacaq. Mən, böyük bir faciə olacaq. Mən hər an, mən bunu bir məsuliyyətlə deyirəm, hər an Mingəçevir şəhərində, Mingəçevir təmir tikinti MMC-nin binalarında hər an faciə olacaq, ola bilər. Yəni, bunun qarşısı alınmalıdır. Bunun qarşısı alınmasa, bir gün səhər duracaqsınız ki, Mingəçevirdə böyük bir hadisə olubdur. Yəni, bir axmaq bir hadisə olubdur. Bu hadisənin qarşısı mütləq alınmalıdır.